Yəni qardaş deyir ki, məsələn mötəzilər mizanı inkar edirlər tərəzini. Bəs açıq aydın ayələ var axı. Fıradırlar ayələri. Başqa məna verirlər. Açıq aydın ki, Allah Taala deyir, mən Adəmi öz əlimlə yaratdım. Ayə açıqdır. Allah Taala deyir, mən Adəmi öz əlimlə yaratdım. Deyirlər əli yoxdur. Görürsən açıq aydındır. Deyirlər qüdrətinə. Qüdrətinə hər şey yaradıb. Onda bir xüsusiyyət olmadı. Amma orada Adəmi məhz xüsusiləşdirir. Çünki bir hədisdə də gəlir ki, 4 ya 5 şeyi Allah Taala öz əlinə yaradıb. Onlardan biri Adəmdir, biri Tövrat. Öz əlinlə yazmışdı Tövratı. Hə. Qələm və s. Aydındır. Onlar fırladılar yəni. Ona görə bir də təhliyə ayələrini ilə təvil edirlər. Başqa cür məna verirlər. Buna görə. Yoxsa açıq aydın ayələrdir. Açıq aydın. Allah sizə bərəkət. Allah razı olsun. Və səlamu aleykum və rahmetullah və bərəkətuhu.